Vəsil Quliyev üzv olduğu Milli Şuradan kənarlaşdırıla bilər. Belə ki, Açıq Cəmiyyət Partiyasının lideri və partiyanın sədri Sülhəddin Əkbər arasındakı sensasiyon telefon söhbəti zamanı Rəsul Quliyev Milli Şuranın liderlərini aşağılayan ifadələr işlədib. Ben siz orada ne mutluyum düzeltmişsiniz ya, ay vay, sen önce. Ha mutluyum de olmaz ya, sen o hüsnü yağın ya. Yani sen çok güzel yerim ya, gelen için geçtim oldum öpüldüm ya. Ha. Çok güzel sen. Məsələ ilə bağlı Müsavat Başqanının müavini Gülağa Aslanlı Milli Şuranın belə bir qərarının olmasından məlumatsız olduğunu bildirib. Maraqlıdır, görəsən Şuranın üzvü Eldəniz Quliyev bu barədə nə düşünür? Mətbuatın növbəti dəfə qaldırdığı bir ajiotajdır. Milli Şuradan ayrılma məsələsi və yaxud Milli Şuranın onu xaric eləmək məsələsi isə bu Milli Şuranın sessiyasının səlahiyyətində olan məsələdir. Yəni, sessiya qərar çıxartmalıdır ki, kimisə və yaxud kimlərisə Milli Şuraya qəbul eləyək və yaxud oradan uzaqlaşdıraq. Belə bir məsələ hələ ki ortada yoxdur, qoyulmuyor. Sonda onu da bildirək ki, Rəsul Quliyev sözü gedən audio yazının israrla montaj olduğunu deyib. O bildirib ki, 22 sentyabr mitingində bir çox insanlarla əlaqə saxlayıb və prosesin necə getməsi ilə maraqlanıb. Onun sözlərinə görə audio yazdakı bəzi adamlara təhqirli sözlər deməyi ağ yalandı. Montaj professional tərəfindən edilib. Maraqlıdır, nədənsə gündəmdə belə audio və video yazısı faktı aşkarlananda bunu montaj adlandırırlar. Hər halda od olmayan yerdən tüstü çıxmaz. Gülər Nəsibova, Vizyon TV.